Biri vardı, biri yoxdu. Maşınlar şəhərində balaca qırmızı bir maşın yaşayırdı. Onun adı Bob idi. Bob balaca, sürətli amma çox mehriban bir maşın idi. Amma böyük maşınlar ona daim deyirdilər: "Sən hələ uşaqsan, heç bir yarışda qalib gələ bilməzsən." Bob amma üzülmürdü. O inanırdı ki, bir gün o qalib olacaq. Hər gün məşq edir, sürətini yeniləyirdi, öz mühərrikini isinməyə qoyurdu. Bir gün yaşadığı şəhərdə böyük maşın yarışı elan olundu. Bütün iri maşınlar, sürətli yarış maşınları, hətta bir traktorlu treyler belə iştirak edirdi. Bob da həmçinin adını yazdırdı. Hamı ona güldü. Bu balaca nə edə bilər ki? Nəhayət yarış günü gəldi. Start verildi. 1, 2, 3. Başla! Bütün maşınlar gürültü ilə irəli atırdı. Bob da həmçinin öz tempində gedirdi. Böyük maşınlardan biri palçığa ilişdi. Digəri isə əzildi. Amma Bob sakit, diqqətli və ağıllı sürücü idi. O maşını çox ehtiyatla sürürdü. Yolun sonunda bir körpü vardı. Körpü olduqca dar və kiçik idi. Oradan yalnız kiçik maşınlar keçə bilərdi. Bob cəldliklə ora çatdı və oranı sürətlə keçdi və birinci oldu. Hamı heyrətləndi. Yarışın hakimi dedi: "Bugünkü qalibimiz balaca qırmızı maşın Bobdur." Bütün maşınlar onu alqışladı. Bob isə gülümsədi və dedi: "Böyüklük təkcə ölçü ilə deyil, cəsarət və səbirlə ölçülür." O gündən sonra Bob maşınlar şəhərinin qəhrəmanına çevrildi. Nağıl bitdi, yarış bitdi. Amma Bob hər gün yeridən öz məşqinə davam edirdi. Əziz dostlar, bugün növbəti nağılımızın sonuna gəldik. Bizi izləyərək kanalımıza abunə olaraq bizə öz dəstəyinizi göstərə bilərsiniz. Növbəti nağıllarda